Allah deyir, günah eləyirsən, amma tövbə eləmirsən. Günah eləyirsən, amma bağışlanmaq istəmirsən. Niyə gəlmirsən bağışlayım? Eləmisən, eləmisən. Niyə gəlmirsən, üzr istəmirsən? Mən də deyirəm sizin adınızdan Allaha ki, lah gəlmişik biz. Biz gəlmişik. Gecə yarısıdır gəlmişik. Demirsən ki, günah eləyirsən, niyə gəlmirsən? Cavab verirəm, biz gəlmişik. Gecənin bu vaxtında gəlmişik. Çoxları indi yuxudadır, yatıb, dünyanın hər yerində. Amma bizim gözümüzə yuxu getmir. Çünki eşitmişik bu gecə mühüm gecədir. Bu gecə bizim taleylərimiz təyin olunur. Bu gecə sən bizə nəzər eləyirsən, rəhmət yağışı göydən yağır. Bizim gözümüzə yuxu getməyib gəlib oturmuşuq burada. Demirsən ki, niyə gəlmirsiniz, gileylənirsən, gəlmişəm, çağırmısan gəlmişəm, icazə vermisən gəlmişəm.